Selam dostlar, kanalıma hoş geldiniz. Bugünler bu videoda ben bu klonun düzenleme qaydasını size başa salacağım. Deməli sakura gülünü əvvəlcə düzəldəcəyik. Ayrı trubkalarla edəcəm. Mən bu rəngdə trubkalarla, trubkalar iki bərabər hissəyə bölürəm beləcə. 6 ədəd trubka lazımdır. Hazırdır. İndi isə edirəm sakura gülünü. Deməli nə edirik? Beləcə. Üç bucaq düzəltməliyik. Hazırdır üç bucağımız gördüyünüz kimi. İndi nə edirəm? Həmən bu üç bucağın içərisinə bir dənə də üç bucağımız olacaq. Beləcə. Baxın dostlar. Necə keçirdimsə, ay. Beləcə. İndi ehmalca bunu çöndəririk. Bu tərəfin üç bucağını düzəldirəm. Baxın beləcə. Bu boşluqdan keçirdim. Görürsünüzmü dostlar? 5 künc bir ulduz alınır. Bu 3 bucaq, indi isə bu 3 bucaq olacaq. Daha sonra beləcə keçirdirəm. Gördüyünüz kimi baxın. Beləcə. İndi isə yavaş-yavaş bunları dartıram. Qurtardıqdan sonra görürsünüz mü dostlar? Necə gözəl gül alındı. Belə tamamilə düzəldirsiniz. Yəni dartaraq. Daha sonra əlinizlə belə edirsiniz ki, gül düzəl. Başlayıram hörgümə. Baxın beləcə başlayıram. Bir tərəfdən trubkamızı götürürəm. Trubkaları belə aralayıram. Və hörürəm. Trubkalarım kiçildi. İndi onları böyüdürəm. Mən trubkalarım böyütməyini göstərmişdim. Böyütdüm. Davam edirəm hörgümə. Yeddi sıra hörəcəm dostlar. Yeddi yox, altı. Beləcə.
Beləcə artıq hazırdır. Hər tərəfində 2 dənədir. İndi isə keçirik ayrı-ayrı hörgüyə. Belə. Görürsünüz mü? İndi isə Hasan doldu. Bayaq Hasan deyildi. İki dənəsini hördük. Sakura gününü saymırıq. İki sıranı hördük. İndi isə qaldı 4 sıra hörmək. Bir dəcə trubqanla böyüdürəm. Edirəm hörgümə. Hər dəfə hörəndə çalışın. Yaxın-yaxın hörəsini. Və məsafələrini düzgün qoymaq lazımdır. Bir sıra hörəndən sonra əlinizi saxlayın, məsafələrini düzəldin. Beləcə artıq hördüm 3-cü sıranı, yoxsa 3-cü sıradır. Beləcə düzgün qoymaq lazımdır məsafələri. Yenidən davam edirəm. Artıq düşünürəm ki, buraları hər kəsə aydındır. Yəni, eyni toxunuşlar hörgü ilə hörürəm. Biləcəm, hörüm, davamını sizə göstərəcəm. Budur dostlar, artıq qutardım. 6 dənə sıra oldu. Sayada da bilərsiniz. 1, 2, 3, 4, 5, 6. İndi başladığım yerdən, görürsünüz mü? Başladığım yerdən, deməli, trubqaları içəriyə doğru edirəm. Əvvəl kəsim. Daha sonra salıram. Bunu bu tərəfdən salacağım. Beləcə. Biraz yerini genişləndirirəm. Biraz klik vururam. Və içəriyə doğru edirəm. Bunu isə bu tərəfdən içəriyə doğru edirəm. Yerini genişləndirirəm. Biraz klik vururam və içəriyə doğru açıq köməkli ilə də basa bilərsiniz. Asta basılacaq. Trubqalar zədələnməyəsiniz deyə. Trubqalar zədələnməsin. Beləcə budur. Hazırdır. Düzəldirəm. Məsafələrini eyni qoyuram. İndi isə bunları kəsəcəm.
Beləcə qatlayıram. Və beləcə içəriyə doğru edirəm. Hamısını belə eləsəz. Xəbərcə kəsirəm. Girdi. İndi isə bunu biləcəm. Baxın, dostlar, necə səliqəli oldusa. Çalışın trubkaları yaxşı əzin ki, səliqəli görsənsinlər. Budur dostlar, artıq hazırdır. Bu belə, bu da belə. Bu biraz kiçik, böyük oldu. Bu isə balaca. Bu da quru yanacaqdır. Daha sonra ikisi də gözəl bir şəkil alacaqlar. Biləcəm. Boğaz səsindən buradan biləcəm bir rezin edəcəm. Beləcə bir sepimiz alındı. İzlədiyiniz artıq dostlar bir neçə gün keçdi. Mən bunları lakladım üzərini. Baxın beləcə burasına da rezin qoydum. Baxın, beləcədir. Hər tərəfli laklamışam. İndi isə bunları taxıb sizə öz üzərimdə göstərəm. Bu cür alındı dostlar. Mən bunların şəkillərini çəkib sizə göstərmişdim. İndi isə videoda baxın. Görün nə qədər gözəl alınır. Əziz dostlar, izlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Bəyənməyi və kanalıma yeni qoşanlarsa abunə olmağı da unutmayın. Özünüzə yaxşı baxın. Hələlik!